Yenə adi günlərdən biri dostlar, qarşınızdayıq. 7 dəqiqə 59 saniyə maraqlı vlog sizi gözləyir. Rəsul radiosunu götürür, oğlum Rəsul və gedirik biz Qəbəliyə. Ailəv olaraq gedirik, anam heç vaxt getməyibdir, balı gedək görək nə iş görürsən burada. 4-5 gün Qəbələdə olacaq və bütün proseslə yaxından tanış olacaq. Ucar Ağdaş və biz Qəbəliyə çatırıq. Qəbələdə görə ustalar nə edir? Az qalıb işə bir neçə günə bitməlidir. Ah, son tamamlama işləridir. Qapı pəncərə də gələcək və gəldi çatdıq Vəndama, Ramal və dostlar Rizvanın peşəkar komandası. Həqiqətən çox yaxşı ustalardır. Hamısı ilə dostlaşmışlar. Yaxşı işlər görürlər. Biz komanda yaratmışıq iş construction. Bu işi bitirək görək. Ev istəsə sizin üçün də tikərik. Və anam da gəldi, baxdı, deyir, bala, sən nə varmısan, sən kilsə tikibsən, bu nə hündürlüyüdür, deyir, amma tay böyük elədiyi də, evi Allah qədə tikib qutarmaq olmur, evdən 4 yataq otağı, nə bilim, 130-140 kvadratdır. Və Cavidan biz üçün yüngülvari bir ev tapdı və biz bu evi kirayələdik, 4 gün burada qalacaq. Və gedirəm yenidən ustaların yanına, görək, ustalar, artıq növbəti gündür, ustalar suvaq elirlər, qapının ətrafını düzəldirlər, hovuz da maşallah o qədər böyüdür ki, dikib qutarmaq olmur. Eldəniz də burada suvaq işlərini görür hovuzda, hovuzun mazarkasında hələ bu uşaqlar vuracaq, bura başqa usta gəlməyib də, hamısı eyni adamlardır, maşallah hər işi də bazarırlar, hər usta bir-birinə kömək edir. Gəlirəm evə, evdə yemək pişirib çox dadlıdır və yiyirəm yeməyimi və qayıdıram ustaların yanına, gedirik tikinti materialları almağa. Qəbələnin özündən də alırıq, Ağdaşdan da alırıq, Bakıdan da alırıq, hər yerdən alırıq. Bu formada traplar qoyacağıq, hovuzun kənarına onu alırıq, belə lük qapaqlar alırıq və hər şeyi yazdırıq nisiyə. Nisiyə alalım, sağ olun uşaqlar. Axırda verirəm. Və gəldi dostlar, ət alacaq. Biraz deyirik ki, qoyun ət alaq, saz bişirək. Biz ustalar ancaq saz bişirirlər. Sazı çox sevirlər və bu gündə bir yerdə bişirib, bir yerdə yiyəcəyik. Nə lazımdır? Biber, o, bu, hamısından alırıq, pomidor, qəşən, özü hamısı var, maşallah, ustalarımız dadlı yeməklər hazırlayandı. Ramal elə Rizvanın qardaşıdır, Eldənizin yaşı az olmasına baxmayaraq, həqiqətən çox möhtəşəm ustadır və digər Çingiz əmi və digər dostlar hamısı peşəkardır. Gəldi bura dostlar, 2 dəqiqənin içində bura va. Əti bu formada doğradılar, kartof burada, mən tələb vaxtı da dedim, uşaqlar dedim, yemək pişirirəm, uşaqlar doğruydu, mən qarışdırırdım, adım olurdu ki, mən yemək pişirdim və gördüyünüz kimi axşam olmasına baxmayaraq burada diaqnalı çıxardırlar, hər şey lazerlə düppədüz və lüku ora qoyurlar, yemək də pişdi, bilsin nə oldu, möhtəşəm bir yemək, çox dadlı bir yemək oldu və yedik dostlar, uşaqlar da bəyəndi və biz artıq bu günümüzü bu formada bitirdik, növbəti gündür, bir neçə günün hamısını yığmışam bir yerə, sonda da bir də video alacağım, bütün proseslərin hamısını göstərəcəm sizə, dedi ya, gəlmişik bura, qalxaq dağa, Lazaya və burada səhər yeməyimizi yey, Rəsul da buradadır, anam deyir, üstü ör, soğudu, həqiqətən vara, bu il mən Qəbələdən normal hava görmədim, ancaq yağış, ancaq şey, yay da bitir, gözəl fəsil, payız gəlir, hər fəsilin öz yeri var, Qəbələn bir sünnən xoşdur, biz Neftçalada hər yer toz olur, hər gün stol silirik, dilim dolaşdı, Qəbələdə toz yoxdur. İndi olur da, bizim də rayonumuz elədi, Rizvan da gəldi və Rizvan burada bizim çertiyocu çəkir, bizim pilləkən yumru olacaq, onu cəhətdirəcək və həyətin, rusların sözü olmasın, staşkasının betonu verəcək. Rizvan da burada materialları yazır, Cavidan da gəlib çay dəmləyirik, çay içirik, biraz bura bax. Hava da bir sürü nədir, əsl o havadır, yəni yatasan bir gün ortaya qədər qəşəng hava və biz dostlar nə edirik, yenə də saz bişiririk, bu dəfə Rizvanın şərəfinə və bu dəfə qeyri-adi dəyişikliyimiz var, göbələk əlavə edirik, mən göbələklərin bu formada qabıqlarını soyuruq və biz sazımıza göbələkləri indi əlavə edəcəyik və fərqli oldu da, yəni saz, inansın saz var ha, özü, yəni boş yeri görmür də, ancaq işləyir, səhər, gün, orta, axşam saz yazıb soyuya bilmir. Və sazımız bişmişdi, dadına baxırıq, gördük bura bax, möhtəşəm, möhtəşəm, möhtəşəm. Gedim, yerə yenə usta, gəlmişəm, sonra səsləndirirəm. Yerə ustaların yanına gedim, Rizvan oğlunu da buradan salamlayırıq, Çingiz əmi və gecə oldu, səhər açıldı və Alfa İnşaatın uşaqlarıdır, komandasıdır və bizim pəncərələr gəlir, izosistem, sistem, alüminium, Əfqan və qardaşını salamlayırıq və qardaşlar çox peşəkardılar dostlar. Möhtəşəm, bizim mənim üçün qapı pəncərə düzəldiblər, Allah var eləsin, həqiqətən səhifələrini qeyd eləmişəm, siz də müraciət edə bilərsiniz, dedilər səhə indirim eləyəcək, dedim mən də sizi göstərirəm cəmaata, həqiqətən qəşəng iş görüblər, çöl darvazamız da gəlib, qəşəng bir dənə çay dəmləyirik, samavar çayı, samavar burada tüsülür və bizim pəncərəmiz ön qapı qoyulur, mən rayondakı evi bütöv şüşə eləmişdim, valla onun effekti yaxşı olmur, ona görə biraz mən fərqli stildə elədim qabağı.
balkon, yəni pəncərə balaca elədi. Balaca olması pala görə eləməmişəm. Yəni belə ürəyim istədi. İndi çox adam deyir bütöv şüşəylə, onun problemləri çoxdur. Mən hər cürə bu evin hər cürəsindən görmüşəm. Ona görə ən yaxşısı mənə görə budur. Plastik deyil, plastik əyilir, plastikdə tərpənmə olur, neftçalada eləmişəm, o problemini yaşayıram. Ona görə alüminium elədi, bax olsa da. Və gördüyünüz kimi ustalar da burada beton tökürlər, ağacların yerində hazırlayıb qoyublar. Hər şey sistematik gedir. Ən sevdiyim şeydir bu plyonkaları qopartmaq, çünki sonra yapışır, qopartmaq mümkün deyil. Əfqan deyir ki, bax yuxarıda ikinci mərtəbəni bu formada avtomatik şüşə eləyə bilərik, dedim, pulum olsa eləyərik. Alüminium profillər də çox keyfiyyətlidir, rəsmi distributorlarıdır, özləri gətirirlər, Alka idi, nə idi adı və bizim bu jaluz qapımız da qoyulur. Bura başqa qapı getməzdi ya, ən gözəli bu olardı, nə bu jaluz, belə qəşəng özü bir həyətə vit fason verəcək. Uşaqlar bunu bu formada qurur, heç mən bilmirdim içindəki motor bu formada olur. Motor düz vurursan bu formada qalxır və uşaqlar bunu quraşdırırlar, jaluzlar buradadır. Və gördüyünüz kimi bu tərəfin, mətbəxin önünün betonu da tökülür və bizim qapımız artıq montaj olundu. Hər şey gözəl, hər şey ustalar o qədər peşəkardır. İnanın, bu evi tikəndə ancaq peşəkar insanlar mənə rast gəlib. Bu da evin üstündə olan pəncərələrdir. Onu da uşaqlardakı xüsusi profil var. Ondan hazırlayacaq ki, tavana, evin elə bir şiferinə qoyuruq da su axmasın. Onu plastikdən eləmişdi, tövsiyə olunmadı. Ona görə alüminiumdan Əfqan gildirdi ki, biz alfa inşaat olaraq bunu qəşəng hazırlayacaq. Və bizim dostlar, işimiz tamam, qapımız qoydu və mətbəxin pəncərələri də qoyuldu və bu da HBŞB sistemidir, o da ön belə siyirmə kimi bir şey olacaq, onu da montaj edir dostlarımız və artıq yavaş-yavaş hava qaralır. Amma bizim iş bitməyib, ustalar maşallah gecəyə qədər işləyirlər ki, bu işi bitsin, bitirsinlər və ikinci mərtəbədə ölçünü götürürlər. Dediyimiz kimi o özü qalxıb düşən pəncərədir. O biri pəncərə arxa qonşu tərəfə baxır, onu da balazalaşdıracağıq. Biz burada qonşuluq prinsiplərin hər şeyi gözləyirik. Bütün qonşularımı salamlayıram, Allah var eləsin və bütün montaj işimiz bitdi. Pəncərələr qoyulur, şüşələri qoyulur. Bu şüşələr də bişmiş şüşələrdir. Yəni sınmaya qarşı davamlıdır. Mən rayonda da ondan eləmişəm. Çox yaxşıdır. Uşaq əlin vurur, şüşə adam üzünə qayıdır. Və şüşələr də əlavə olundu, qoyuldu üzərinə və bizim bu mətbəxin qapısı mı deyim, pəncərəsi deyim, bu formada oldu. Bura bax, germetikdir. Şüp bağlandı, oldu qəşəng. Və dostlar, biz buradan çıxırıq, Qəbələdən artıq ayrılırıq. Ustalara təşəkkür eləyirəm və biz gedirik dostlar. Bizi Ağaxan adlı bir izləyicim var. Antep süfrəsi restoranına dəvət eləyib. Samir bizim Zabidanın dayısıdır. Dedi, səninlə görüşmək istəyir və gəldi bura, mənlə görüşdü. Dedi, sənin daimi izləyicindir. Dedim, heç bir problem yoxdur, görüşərik. Görüşdü, rəsulsun, maşınlar dağılmışdı. Bir tikə çörək yeyirik və biz yolumuza davam edirik və buradan gedirik Neftçalıya. Sağ olun, görüşərik.